Mənə bilirsiniz nədir qəribə gələn? İlham Əliyev deyir ki, Amerika bizə plan hazırlayır. Ay İlham Əliyev. Sənin Azərbaycanın xəritədə görsənmir. Amerika bir dənə pıqq eləsə, qaçıb gizlənəcəksən. Ay İlham Əliyev. Cəmaatın balalarını niyə öz siyasətinin, Ərdoğanın siyasətinin, Putinin siyasətini qurbanı eləyirsən ki? Belə qeyrəti namusumuz var. Məmurun balalarını göndərin də. Cəmaatın balalarını niyə verib öz siyasətinin qurbanı eləyirsən ki sən? Hə? Belə götlü başlı, necə deyim, arxam var. Verin də, verin məmurun övladlarını, məmurun balalarını verin də. Hə? Cəmaatın balalarını tırkalayırsınız, şəhidlər ölməz, vətən bölünməz, şəhidlik uca zirvədir. Elə uca zirvədirsə balaların getsin, məmurların balaları getsin o uca zirvədə məskunlaşsınlar, ölsünlər də. Xiyarsan sən, cəmaatın balalarını aparsan, öz siyasətini qurbanı edirsən. Dalba yox.